Salam, hər vaxtınız xeyir olsun əziz və dəyərli izləyicilər. Bugün sizlərə kimyəvi reaksiyaların təsnifatı və istilik effektinin bütün sualların ən rahat şəkildə izahını verəcəm. Videoya tam axıra qədər baxdıqdan sonra bütün sualları tam şəkildə tam qavrayıb başa düşəcəksiniz. Mənim əzizlərim, əvvəla biz bilməliyik ki, kimyəvi reaksiyaların təsnifatı nə deməkdir? Kimyəvi reaksiyaların neçə növü var? Mənim əzizlərim, əvvəla siz bilməlisiniz ki, kimyəvi reaksiyaların 4 tipi var. Birinci, birləşmə reaksiyasıdır. Birləşmə. İkinci reaksiyanın tipi əvəz etmə reaksiyasıdır. Üçüncü reaksiyon tipi parçalanma reaksiyasıdır. Dördüncü reaksiyon tipi mübadilə dəyişmə reaksiyasıdır. Mübadilə və dəyişmə. Mənim əzizlərim, burada mübadilə dəyişmə reaksiyası eyni anlamda. Yəni dəyişmə reaksiyası, mübadilə reaksiyası ayrı-ayrı bir şey deyil. Mübadilə dəyişmə reaksiyasının bir dənə xüsusi halı var mənim əzizlərim. Yadda saxlasın, neytrallaşma reaksiyası. İndi neytrallaşma reaksiyası nədir onları da sizə deyəcəm. Deməli, reaksiyon tipləri birləşmə, əvəz etmə, parçalanma, mübadilə dəyişmə və neytrallaşma reaksiyasıdır. Birləşmə reaksiyası nədir mənim əzizlərim? Baxın mənim əzizlərim, bir neçə maddə birləşib yekun olaraq bir maddə əmələ gətirsə adlanır birləşmə reaksiyası. Məsələn nə yazaram? A plus B plus C yaransın A, B, C. Yəni bu reaksiyalar birləşmə reaksiyasıdırlar. Niyə? Maddələr birləşib yekun olaraq bir maddə. Yəni reaksiyanın sağında bir maddə varsa adlanır birləşmə reaksiyası. Parçalama reaksiyası birləşmə reaksiyasının əksidir mənim əzizlərim. Baxın hələ A, B, C-ni parçalayaram elə. A plus B, C yazaram da mənim əzizlərim. Parçaladım yəni. Bunu reaksiya üzərində göstərirəm mənim əzizlərim. Baxın yazıram hidrogen, üstə yazsın oksigen. Mən görürəm burada H2O yaranır. H2O nədir? Birləşmə reaksiyası da mənim əzizim. Hidrogen oksigen birləşib su yaradıb. İndi parçalama reaksiyası olaraq H2O-nu parçalayaram. Nə verər? Hidrogen plus O2. Suyu parçaladım. Vəssalam. Əvəzmə reaksiyası nədir mənim əzizim? Bax belə də saxlayız əvəzmə reaksiyası. Bəsit reaksiya daxil olub, bəsit də çıxmalıdır. Vəssalam. Baxın yazıram kuprium oksid plus hidrogen. Əmələ gəlir kuprium plus su. Bu reaksiyanın tipi əvəz etmə reaksiyası. Nə dedim sənə? Dedim ki, bəsit reaksiyaya girib bəsit çıxmalıdır. Vəssalam. Hidrogen bəsit reaksiyaya giribsə, kuprium da bəsit çıxmalıdır. Oldu nə? Əvəz etmə reaksiyası. Deməli, bəsit reaksiyaya girməlidir, bəsit çıxanda nə olur? Əvəz etmə reaksiyası. Mübadilə dəyişmə reaksiyası odur ki, mürəkkəb mürəkkəb reaksiyaya girsin, mürəkkəb mürəkkəb çıxsın. Qutardı. Bax mənim əzizlərim, yazaram burada. Kuprium oksid üstünə əsin H xlor. Yaranır kuprium xlor 2 plus suya. Mübadilə dəyişmədir. Niyə? Mürəkkəb mürəkkəb reaksiya daxil oldu, mürəkkəb mürəkkəb çıxdı. Nə oldu mənim əzizlərim? Mübadilə dəyişmə. Mübadilə dəyişmənin dediyim yerə xüsusi hal var, neytrallaşma reaksiyası. Bunu belə də saxlayırsan, ət olaraq. Ət. Nə deməkdir mənim əzizim ət? Yəni əsas plus turşu reaksiya daxil olmalıdır. Yəni məsəl üçün nə yazaram? Natrium OH plus H xlor. Alınacaq natrium xlor plus suya. Mənim əzizlərim, dedim sənə ət reaksiyası, əsas plus turşu. Yəni nə? Natrium OH əsaslı, H xlor da bilirsən də xlorid turşusudur. Əsas plus turşu reaksiyası nə verəcək mənim əzizim? Neytrallaşma reaksiyası. İndi vaxt itirmədən suallara birbaşa baxaq. Mənim əzizlərim, birinci sual nə deyir? Kalsium plus su, kalsium OH. Görürüm ki, yekun olaraq bir maddə verib də mənim əzizlərim. Bu adam nə? Birləşmə reaksiyası cavab olacaq Y variantı. İkinci kalsium karbonatı neyini parçalayıb? Oxusun deyir, temperatur olanda mən ümumiyyətlə bilməliyəm də mənim əzizlərim bu parçalanma reaksiyasıdır. İkinci reaksiyası parçalanmadır. Üçə bax hələ. Parçalanma reaksiyasını göstər cavab variantıdır. Görürəm natrium ionu parçalanıb. Dördüncü sual. Parçalanma reaksiyasını göstər. Parçalanma reaksiyası nə olacaq cavab? Y variantı kalsium karbonat parçalanır. Beşinci birləşmə reaksiyasını göstər. Cavab B variantıdır. Dəmir xlorid yekun olaraq bir ferm xloru əmələ gətirir. Birləşmə reaksiyasıdır. Altıncı sual. Reaksiyanın tipini müəyyən edir. Mən görürüm ki, natrium H plus CO2, natrium HCO2 verir. Yekun olaraq bir maddə verəndə reaksiyanın tipi nə olurdu mənim əzizlərim? Birləşmə reaksiyası. Cavab olacaq C variantı. 7-yə bax hələ. Dəmir plus kuprium SO4, əmələ gəlir ferması plus kuprium. Mən görürəm sənə dedim. Bəsit reaksiya daxil, bəsit çıxırsa nə olacaq? Əvəz etmə. Bəsit girib, bəsit çıxıb. Cavab olacaq nə? Əvəz etmə D variantı. 8-ci sualda həmçinin bu sualdır. Əvəz etmə reaksiyasını göstər. Əvəz etmə bəsit reaksiya daxil olub, bəsit çıxmalıdır. Bax, cavab Y variantıdır. Hidrogen bəsit reaksiya daxil olub, kuprium bəsit çıxıb. Cavab olacaq nə? Y variantı. 9-cu sual əvəz etmə reaksiyasını göstər. Bəsit reaksiya daxil olub, bəsit çıxmalıdır. Cavab nə olacaq? Baxım hələ. A variantı. Dəmir bəsit reaksiyası daxil oldu, hidrogen bəsit çıxdı. Neytrallaşma reaksiyası mənim əzizim. Sənə dedim, neytrallaşma reaksiyası mübadilə dəyişmə reaksiyası xüsusi haldır. Əsas plus turşu reaksiyası daxil olmalıdır. Yəni əsasın tərkibində yadda saxla OH var, turşunun da tərkibində hidrogen var. Bunu unutmursan. Deməli cavab nə olacaq? D variantı. Bax hələ natrium OH əsas H xlorda xlorid turşusudur. Mübadilə dəyişmə reaksiyası xüsusi haldır, neytrallaşma reaksiyasıdır. Sən sual verirsən, ay müəllim, nə Y var? Y-də əsas aman maqnezyum xlorid turşu deyil. O duzdur. Vəssalam. 11-ci homogen. Mənim əzizlərim, yadda saxlayırsınız. Reaksiyasının fazasına görə homogen reaksiyalar var. Heterogen reaksiya var. Homogen, heterogen reaksiya nədir? Baxın mənim əzizlərim. Homogen adından məlum olduğu kimi homogen, eyni cins olacaq. Homogen reaksiya eyni cins reaksiyasıdır. Heterogen reaksiya müxtəlif cinslər. Nə deməkdir homogen, heterogen? Əgər bu reaksiyanın oxunun
sağ hissəsi mənə maraqlı olmayacaq. Reaksiya daxil olanlar, reaksiya daxil olanlar. Əgər eyni aqreqat halına malikdirsə, olacaq homogen reaksiya. Yox, əgər müxtəlif aqreqat halına malikdirsə, olacaq heterogen reaksiya. Və sonra indi 11-ci suala baxıram. Homogen reaksiyanı göstər. Sənə dedim, reaksiya daxil olanlara baxacağam. Mənə maraqlı deyil, alına maraqlı deyil. Bax, NO qazdı, oksigen qazdı. Nə olacaq homogen? Cavab A variantı. Deməli homogen reaksiya olması üçün reaksiya daxil olan maddənin aqreqat halları eyni olmalıdır. Və salam. Yəni qaz qaz, maye maye, bərk bərk. Homogen qaz qaz cavab A variantı. Mübadilə reaksiyasını göstər. 12-də mübadilə nə deməyimizin dedim sənə. Mürəkkəb mürəkkəb reaksiya daxil olan mürəkkəb mürəkkəb çıxmalıdır. İndi cavab nə olacaq burada? C variantı. Kalsi muhakkı mürəkkəb plus mürəkkəb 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 çıxdı. Cavab C variantıdır. 13-də mübadilə reaksiyası nədir? Dedim mürəkkəb mürəkkəb reaksiyaya daxil olacaq. Mürəkkəb mürəkkəb alınacaq. Cavab olacaq nə? D variantı. Bax hələ alümin muhakkısı mürəkkəbdir, H klorda mürəkkəbdir. Alümin klorusu mürəkkəbdir, suda mürəkkəbdir. Cavab D variantı. 14-cü sual homogen reaksiya. Homogen reaksiya nə dedim sənə mənim? Dedim reaksiya daxil olan aqreqat halları eyni olmalıdır. Yəni bax CO dəmi qazı, oksigen də qazı. Qaz qaz reaksiya daxil olursa nə olacaq? Homogen. Cavab olacaq B variantı. Orada cavab məsələn C niyə deyil mənim əzizim? CO2 qazdır, karbon bərkdir. Qaz bərk nə olar? Heterogen olacaq da mənim əzizim. D-yə baxın, karbon bərkdir, oksigen qazdır. Nə olacaq burada da? Heterogen. Y-yə baxın, maqnezium oksidi təmizləndə bərkdir, CO2 qazdır. Bərk bərk nə olacaq? Heterogen. Cavab olacaq nə? Orada ona görə A variantı. Homogen reaksiyaya daxil bax. Qaz qaz. Və salam. Sonra 15-ci sual hansı reaksiyanın birləşmə reaksiyası deyil? Birləşmə reaksiyası deyil, cavab orada A variantı. Niyə mənim əzizim? Natrium H2O ilə su gələndə natrium OH plus hidrogen çıxır. O birləşmə reaksiyası deyil. Birləşmədə yekun olaraq nə olmalıdır? Bir maddə olmalıdır. 16-cı sualda sualdır mənim əzizim. Birləşmə reaksiyasını göstərin. Birləşmə reaksiyasını artıq biz bilirsiniz. 17-ci sual mənim əzizlərim. 17-ci sualda nə deyir? Vermiş reaksiyada hansı həm birləşmə, həm də oksimer reduksiya reaksiyasıdır? Oksimer reduksiya reaksiyası o reaksiyalardır mənim əzizlərim. Yadda saxlayırsınız. Element atomu oksimer dərəcəsini dəyişməsi ilə keçsin. Həmçinin burada həm birləşmə reaksiyasını tapalım, həm də oksimer reaksiyası. Cavab olacaq A variantı. Niyə mənim əzizlərim? Çünki oksijen oksimer dərəcəsi burada sıfırdan gedir mənfi 2-yə. Həmçinin də birləşmə reaksiyasıdır. Yekun olaraq bir dənə maddə yaradıb. Vəssalam. 18-ci sual sual kimidir? 19-cu sual sual kimidir? 20-ci sual sual kimidir? 21-ci sual mənim əzizlərim. 21-ci sual nə deyir? Hansı halda hər iki tənlik dəyişmə reaksiyasını göstərir? Dəyişmə reaksiyası nə dedim sənə mənim əzizim? Mübadilə dəyişmə eyni reaksiyadır. İndi bax dəyişmə reaksiyası olması üçün deməli mürəkkəb mürəkkəb reaksiyası daxil olub, mürəkkəb mürəkkəb çıxmalı. İndi fikir ver. Mürəkkəb mürəkkəb reaksiyası daxil olub, mürəkkəb mürəkkəb çıxıb. Deməli birinci götürə bilərəm. İkinciyə baxın. Mürəkkəb mürəkkəb reaksiyası daxil olub, mürəkkəb mürəkkəb çıxıb. Deməli birinci götürəcəm dəyişmə reaksiyasıdır. İkinci reaksiyaya baxım. Aha, kupr mühakimi parçalanıb mənim əzizim. Bu parçalanma reaksiyasıdır. Deməli ikinci uyğun olmayacaq. Buna baxın, mürəkkəb mürəkkəb girib, mürəkkəb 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 çıxıb. Bu ümumiyyətlə dəyişmə reaksiyasıdır, amma bu uyğun deyil, ona görə ikinci cavab olmayacaq. Üçə baxıram mənim əzizim, B2O5 plus su, H3PO4 mənim əzizim, birləşmə reaksiyasıdır. Reaksiyanın sonunda bir maddə varsa, deməli bu birləşmə reaksiyasıdır. Deməli üçüncü variant olmayacaq. Dördə baxıram mənim əzizim, dörddə nə deyir? Maqnezium oksid plus H klor. Mürəkkəb mürəkkəb girib, mürəkkəb mürəkkəb çıxıb. Amma NH4 xrom 2 O7 parçalanıb mənim əzizim. Bu parçalanma reaksiyası. Cavab olacaq nə? Yalnız bir C variantı. 22-yə baxın mənim əzizlərim. Deyir daha sadə maddələrdən mürəkkəb maddələrin alınması. Mənim əzizim. Daha sadə maddələrdən mürəkkəb maddələrin alınması nə deməkdir? Baxın mən belə bir şey yazaram. Yazaram məsəl üçün. İki dənə bəst maddə götürərəm. Sadə maddə hidrogen, üstünə su O2. Nə verir mənim əzizim? H2O verir də. Bax daha sadə maddələrdən mürəkkəb maddə aldım. Nə edim mənim əzizim? Birləşmə reaksiyası da. Birləşmə reaksiyasının digər adı sintez reaksiyasıdır. Unutmursan. Harda birləşmə reaksiyasını gördün, deməli o sintez reaksiyasına söhbət gedir. Və sonra burada deyir ki, daha sadə maddələrdən mürəkkəb maddələrin alınması nə olacaq? Sintez. Cavab nə olacaq? D variantı. 23-cü suala baxırıq mənim əzizlərim. 23-cü sual. 23-cü sual nə deyir ki, maddələrin daha sadə maddələrə parçalanması. Mənim əzizlərim. Ümumiyyətlə maddələrin daha sadə maddələrə parçalanması parçalanma reaksiyasıdır. Parçalanma reaksiyası nədir mənim əzizim? Analiz. Bax gedirsən hər hansı bir xəstəxanaya, qan verməyə gedirsən. Sənin qanını çəkəndən sonra sənin qanın müəyyən hissəciklərə par, eritrosoid, trombosit parçalayırlar da. Ona görə parçalanma reaksiyasına deyirəm analiz reaksiyası. Məsələn kalsium karbonat parçalanır, kalsium oksid plus CO2. Parçalanma reaksiyası analiz reaksiyası. Cavab nə olacaq orada? A variantı. 24-də bax mənim əzizim, mübadilə reaksiyası. Mübadilə reaksiyası nədir? Dəyişmə reaksiyası dedim. Mürəkkəb mürəkkəb reaksiyaya daxil olan mürəkkəb mürəkkəb alınacaq. Cavab nə olacaq orada? E variantı. Baxın, natrium ikon mürəkkəbdir, H klor mürəkkəbdir. Natrium klor mürəkkəbdir, suda mürəkkəbdir. Və sonra 25-ci sualda o sual kimidir? Mürəkkəb mübadilə reaksiyasını göstər. Mübadilə reaksiyası nədir? Mürəkkəb mürəkkəb girib, mürəkkəb mürəkkəb çıxacaq. Cavab nə olacaq? E variantı. Mürəkkəb mürəkkəb reaksiyaya daxil oldu. Kalsium oksidi mürəkkəb alındı və suda mürəkkəb alındı. Və sonra mənim əzizim rahat suallardır bunlar. 27 sualdır, 26 sualdandır. 28-ci sual mənim. Hansı mərhələ dəyişmə reaksiyasıdır? Aha.
Baxın mənim əzizim. Mürəkkəblə bəsit girib, mürəkkəb alınıb. Axı burada bax elə aqreqat menosusa kuprum gələndə kuprum menosu 2 alınıb. Bəs orada aqreqat nə çıxıb axı mənim əzizim? O əvəz etməli əsasında. Gəlin sindirsin bunları yazaq mənim əzizlərim. Gəlin bunları yazaq. Deməli 28-ci suala baxırıq. 28-ci suala baxırıq mənim əzizlərim. Deməli bax mənim əzizim. Aqreqatın birinci mərhələdə aqreqatium NO3 üstünə əsin kuprum. Nə yarar mənim əzizim burada? Kuprum NO3-2 üstünə əsin mənim əzizim aqreqatium. Bu nə reaksiyasıdır mənim əzizim? Təbii ki əvəz etmədir. Niyə? Sənə dedim də bəsit reaksiya daxil olub. Bəsit olanda nə olacaq? Əvəz etmə. Deməli birinci mərhələ əvəz etmədir. Sonra mənim əzizim görürsənmi kuprum NO3-2-ni parçalayıb. Üstə temperatur var axı. Kuprum NO3-2-ni parçalandı. Kuprum oksid yaranıb. Deməli bu parçalanma reaksiyası. İkinci mənim maraqlı deyil. Məndən dəyişməni soruşur mənim əzizim. Dəyişmə reaksiyasını soruşur. İndi bax elə kuprum oksidi H2O gəlib. İndi mənim əzizim kuprum oksidin üzərinə H2O gələndə bax elə mürəkkəb girib. Burada nə yaranır mənim əzizim? Kuprum xlor 2. Sən görürsən də burada kuprum xlor 2 yaranır. Aha burada kuprum xlor 2 yaranır. Suda çıxmalıdır mənim əzizim. Mürəkkəb girdi, mürəkkəb çıxdı. Cavab nə olacaq burada? 3-cü, yəni mərhələ cavab olacaq B variantı. Vəssalam. 4-də bax mənim əzizim. Kuprum xlor 2 + sink. Burada sink xlor 2-ni verib. Aha burada kuprum da çıxmalıdır mənim əzizim. Yəni bəsit girib, bəsit çıxacaq. Nə olacaq? Əvəz etmə. 5-ci də əvəz etmədi mənim əzizim. Sink xlor 2 magnezium, magnezium xlor 2 + sink. 5-də əvəz etmədi. Mənə burada dəyişmə soruşursa cavab olacaq 3, yəni B variantı. Bu sualda suallar kimi də 30-cu suala baxırıq mənim əzizim. Neytrallaşma reaksiyası. Dedim neytrallaşma reaksiyası mübadilə dəyişmə reaksiyasının xüsusi halıdır. Neytrallaşma reaksiyası hansı reaksiyası? Ət reaksiyası. Yəni əsas plus turşu. Əsas plus turşu hansı variantda olacaq? Y variantı. Əsasən tərkibində OH var. Bütün də turşuların tərkibində hidrogen var. Onun üçün cavab nə olacaq? Y variantı. 31-ci sual mənim əzizim mübadilə reaksiyasını göstərir. Mübadilə nədir mənim əzizim? Dedim sənə. Mürəkkəb reaksiya daxil olur, mürəkkəb alınacaq. Hansı variantda mürəkkəb olacaq? Cavab B variantı. Bax elə natrium OH mürəkkəb, sulfat turşusu mürəkkəb, natrium 2 sodur mürəkkəb, su mürəkkəb. Vəssalam mənim əzizim. Bunlar rahat suallardır. Keçirik 32-ci suala mənim əzizim. 32-ci sual nə deyir? 32-ci sual deyir ki, natrium OH + HNO3 reaksiyanın tipini. Bax mənim əzizim, mürəkkəb reaksiya daxil olub, mürəkkəb reaksiya daxil olub, mürəkkəb mürəkkəb alınıb. Nə olacaq bu? Təbii ki, mübadilə dəyişmə. Cavab olacaq A variantı. 32-ci sual NO2 + oksijen üstünə susu nə verib? HNO3. İlkin olaraq bir maddə verib də mənim əzizim. Bu birləşmə reaksiyasıdır. Sən bunu bilirsən artıq. Və sonra bu sualda da suallar kimidir? Bunlar da həmçinin. Məsələn 38-ci suala baxırıq mənim əzizim. 38-ci suala. Deyir ki, H2O + NH3. H2O + NH3 deyəndə mənim əzizim NH4 xlor alınır. Yəni birləşir. Vəssalam. Cavab D variantıdır. 39-a bax elə. H2O + SO3. Mənim əzizim. Turşu oksidinin oksijenində H2SO4 verər də mənim əzizim. Birləşmə reaksiyasıdır. Cavab olacaq nə? B variantı. 40-cı suala baxın mənim əzizim. Sulfat turşusu isə sink. Duru sulfat turşusu metal gəlində sink SO4 + hidrogen verir də mənim əzizim. Sink SO4 + hidrogen. Bəsit girdi, hidrogen də bəsit çıxdı. Bəsit girib bəsit çıxma nədir? Əvəz etmə. Cavab E variantıdır. 41-də mənim əzizim H2SO4 üstünə kalsium duru ilə. Kalsium SO4 + hidrogen. Bəsit girib, hidrogen də bəsit çıxacaq. Nə olacaq? Əvəz etmə A variantı. 42-ci sualda ferrin + kuprum SO4 mənim əzizim. Alınır ferrin SO4 + kuprum. Bəsit girdi, bəsit də çıxacaq da mənim əzizim. Nə olacaq? Əvəz etmə E variantı. 43-cü sual ferrum OH2 + H2O2 nə verir? Ferrum OH3 nə oldu? Birləşdi. Və sualım cavab nə olacaq? B variantı. Bunlar hamısı rahat suallardır mənim əzizlərim. Bu suallarda o suallar kimidir? Mənim əzizlərim 50-ci sual. Mən görürəm ki, natrium + xlor üçün natrium xlor. Yəni birləşmə reaksiyası mənim əzizlərim. Amma bunun üzərində bu sıfırlar var mənim əzizlərim. Oksimetr rəsmi göstərir. Yəni bu oksimetr reduksiya reaksiyası. Ona görə cavab olacaq nə? C variantı. 52-ci sual rahat sualdır. Əmsallaşdırırsan burada. 54-cü sual mənim. Hansı terminlər parçalanma reaksiyasına aiddir? Cracking parçalanmadır mənim əzizim. Yəni cracking üzvi kimyada keçirilir. Yəni bu cracking parçalanmadır. Hidrogenləşmə nətər parçalanma ola bilər mənim əzizim. Baxın. Hər hansı bir maddəni hidrogenləşdirəm. Bax 54-cü sualdır. Yazıb ki, ikinci hidrogenləşmə. Mənim əzizlərim, hər hansı bir maddəni fərz edim hidrogenləşdirirəm. Necə hidrogenləşdirə bilərəm? Bax, məsələn oksijeni hidrogenləşdirirəm. Oksijenə deyirəm üstü hidrogen gəlir. Nə oldu mənim əzizim? H2O. Axı bu birləşmə reaksiyası oldu. Necə bu parçalanma reaksiyası olur? Ona görə 3-2 var ola bilməz. İzomerləşmə. Mənim əzizim, izomerləşəndə maddənin tərkibi dəyişmədi. Nətər yəni burada parçalanma reaksiyasına söhbət gedə bilər. Ona görə izomerləşməni götürmürük. Burada piroliz mənim əzizim. Piroliz reaksiyası parçalanma reaksiyasının növüdür. Cavab nə olacaq mənim əzizim? 1 3 cavab nə olacaq? Tələsmə. 1 cracking deməli cavabı 1 götürəcəm. Burada bir də 4 piroliz də vəssə olan. 1 4 harda C variantı. Dedim izomerləşmə reaksiyası mənim əzizim. İzom parçalanma reaksiyası deyil. Çünki dedim axı izomerləşmə reaksiyası üzvü kimi keçilir. İzomerləşmə reaksiyası kütlə dəyişməz. Kütlə dəyişmirsə bu nətər bu parçalanma reaksiyasını söhbət edir. Əgər parçalanma reaksiyasında müəyyən kütlə azalar və ya kütlə artım baş verər. Mənim əzizim izomerləşmə reaksiyası kütlə dəyişməz vəssalam. Sonra mənim əzizlərim
Burada 56-cı sual reeksadır, reeksa yazmasın. 57-ci sual o sualdır, 58-ci sual o suallar kimidir? 59-cu suallardır. Məsələn, ferium sözü kuprium sözüdür. Nə yarar? Ferium sözü plus kuprium. Niyə nədir? Bəs girdi ferium, kuprium bəs çıxdı. Bəs girdi, bəs çıxma nədir? Əvəz etmə cavabı E variantıdır. 62-ci sual nədir mənim əzizim? 62-ci da fikir verməməlisiniz. 62-ci sualda deyir ki, mürəkkəbdir də, AB mürəkkəbdir, CD də mürəkkəbdir. Yəni mürəkkəb mürəkkəb girib, mürəkkəb mürəkkəb çıxacaq. Nə deməkdir mənim əzizim? Bu mübadilə dəyişmə reaksiyasını göstərir və sualın mübadilə reaksiyası dəyişməyəcək sanda cavab D variantı. Bax elə. Natrium xlor mürəkkəbdir, arginin minus mürəkkəbdir. Natrium minus mürəkkəbdir, bu da arginin xlor. Mürəkkəb mürəkkəb girib, mürəkkəb mürəkkəb cavab olacaq D variantı. Və sualın mənim əzizim rahat suallardır bunların hamısı. 65-ci suala baxırıq mənim əzizim. 65-ci sual nədir? 65, 66. Bunlar mənim əzizim. Burada eyni. Eyni reaksiyalardır bunlar. Amma baxaq mənim əzizim 65-ci suala nə deyir? Hansı mərhələ əvəzmə reaksiyası? Əvəzmə reaksiyası nədir sənə? Dedim. Bəsit girib, bəsit çıxmalıdır. Bəs sualım. İndi baxıram mən burada bəs taxıram. Birə test tapmaq yolu. Birə baxmaram mənim əzizim. Mürəkkəb mürəkkəb girib. Mən burada baxa bilərəm 2-yə mənim əzizim. Başqa nəyə baxa bilərəm? Heç nəyə. Bir də yalnız 2-yə baxaram da C variantı. Test tapmaq yolu. Bicdi qaydasıdır. Çünki dedim axı əvəzmədə reaksiyasında bəsit girib, bəsit çıxmalıdır. Onda bəs taxtarım. Sink və sualım. Sonra hansı mərhələ birləşmə reaksiyasıdır? Bu sualda yuxarı bu suallar kimidir? Mənim əzizim rahat suallardır bunlar hamısı. 69-cu sual. Hansı reaksiyada həm birləşmə, həm də oksimer reduksiya tiplidir? Oksimer reduksiya tipli o reaksiyalardır ki, mənim əzizim oksimer reaksiyası dəyişsin. Bax mənim əzizim, həm də birləşmə cavab D variantıdır mənim əzizim. Bax birinci A variantıdır mənim əzizim. Birləşmədən söhbət gedə bilməz. Parçalamadır. A getdi cavabda. Sonra mənim əzizim bunlar digər birləşmələr amma oksidləşmə reaksiyasında göstərmək lazımdır. Ona görə cavab D variantı. Burada oksigen mənfi 2-dən gedir. 0-dan oksigen gedir mənfi 2-yə. Həm də birləşmədir. Ona görə cavab nə olacaq? D variantı 70-də o sual kimidir. Rahat suallardır bunlar hamısı mənim əzizlərim. 71-ci sual. Nədir 71-ci? Deyir, reaksiyasının ümumi olan nədir? Reaksiyasının ümumi olan nədir deyirsə, baxmalıyam hamısına. Deyir ki, birinci, kimyəvi reaksiyanın tipi. Kimyəvi reaksiyanın tipinə baxıram, mənim əzizim. Birinci, görürəm ki, parçalanma reaksiyasıdır. Amma ikinci, parçalanma reaksiyası deyil. Deməli, bu reaksiyanın tipi eyni ola bilməz. Keçəm nəyə? Reaksiyanın məsulunun oksidlər olması, mənim əzizim. Tamamilə doğrudur. Baxın, kuprium oksiddə su oksiddir, CO2 oksiddir. Burada CO2 oksiddir, su oksiddir, kalsium oksiddir, CO2 oksiddir. Cavab olacaq B variantı orada. Bütün reaksiyada məsulan aqreqat alır. Xeyr, aqreqat eyni ola bilməz. Bizim bax CO2-nin aqreqat alır qazıdır, kuprium oksidinin aqreqat alır nədir? Bərkdir. Necə aqreqat alır bərk ola bilər? Eyni ola bilər. Cavab olacaq C səhvdir. Reaksiya adi şərtdə getməz. Xeyr, adi şərtdə gedə bilməz mənim əzizim. Əgər bu yanma reaksiyası, bax görürsənmi? Metanı yandırıram. Yanma reaksiyası nətər adi şərtdə gedə bilər? Müəyyən temperatur verməliyəm də ona. Ona görə cavab nə olar? Deməli bu variantda olmaz. Adi şərtdə getməz, bu temperaturda gedə bilər. Plus parçalanma reaksiyası necə adi şərtdə gedə bilər? Parçalanma reaksiyası adi şərtdə gedə bilməz. Müəyyən temperatur verməliyəm mən ona. Və sualım mənim əzizim, rahat oksigen reduksiya reaksiyasının olması. Bax mənim əzizim. Bu ikinci reaksiya CH2 plus oksigen oksigen reduksiya reaksiyası təbii ki. Çünki burada bəs var, sıfır var. Amma bu oksigen reduksiya reaksiyası nə idi mənim əzizim? Deyil. Niyə? Burada karbon müsbət 4-dür, burada da karbon müsbət 4-dür. Kalsium müsbət 2-dir, burada müsbət 2-dir. Oksijen mənfi 2-dir, oksijen burada mənfi 2-dir. Dəyişmir. Onca cavab nə olacaq mənim əzizim orada? Yalnız və yalnız B variantı. Və sonra mənim əzizim 73-12-midir. 74-12-midir. 75 nədir mənim əzizim? Homogen reaksiyadır. Bunu səhv etdim. Homogen reaksiyada reaksiya daxil olmadan eyni aqreqat alır. Mən nə alınır maraqlı deyil, yenə deyirəm. Mənə nə alınırsa maraqlı deyil. Ona baxmayacağam. Bax mənim əzizim N2 qazda O2-də qaz. Cavab olacaq A variantı. Reaksiya daxil olmadan aqreqat alır. Eyni olmalıdır ki o reaksiya nə olsun mənim əzizim? Homogen reaksiya olsun. Və sualım. Bax 76 idi. Heterogen reaksiyanı göstər. Heterogen reaksiyası hansı reaksiyadır mənim əzizim? Reaksiya daxil olan maddənin aqreqatları müxtəlif olsun. Bax N2 qaz oksigen qaz. Deməli bu homogen A variantı deyil. B-yə bax. Hidrogen qaz xlor qaz. Nədir? Homogendir. B variantı deyil. C-yə bax. CO qaz oksigen qaz homogendir. Reaksiya daxil olan maddənin aqreqatları eynidir. Aha cavab D variantı. Bax mənim əzizim. Sink bərkdir. H xlor qazdır. Bərk qaz nə vaxtdan homogen olar? Təbii ki hidrogen olacaq. Onun cavabı D variantıdır. Y-yə baxın amma hidrogen üstünə oksigen, hər ikisi qazdır, homogen. Cavab olacaq nə? D variantı. Bəs olan mənim əzizlərim, bu suallarda oxu kimi əvəzmə reaksiyası dedim sənə, bəs girib, bəs çıxmalıdır. Rahat suallardır. Biz 82, 81-ci sualda o suallar kimidir? Hansı reaksiya əvəzmə reaksiyası deyil? Əvəzmə reaksiyası deyil. Cavab təbii ki cavab olacaq nə? B variantı. Burada birləşmə reaksiyası. Reaksiyanın sonunda bir maddə deməkdir. Təbii ki bu birləşmə reaksiyası olardı mənim əzizim, dedim sənə. 82-yə bax elə. Hansı halda əvəzmə reaksiyası baş verir? Əvəzmə nə deməli məzəm? Dedim sənə. Bəsit girib bəsit çıxacaq. Nə olacaq? Cavab E variantı. Bax elə. Natrium bəsitdir, hidrogen də bəsitdir. Cavab E variantıdır. 83-ə bax elə. Homogen reaksiyanı göstərir. Homogen nədir? Reaksiya daxil olan aqreqat halları bərabər eyni olsun. Və sonra sink oksid bərkdir, hidrogen qazdır. Sən ümumiyyətlə yadda saxla mənim əzizim. Mürəkkəb maddənin tərkibində metal varsa, onun aqreqat halı həmişə bərk olar, qutardır. Bax sink oksid mənim əzizim bərkdir. Niyə tərkibində metal var? Hidrogen qazdır. Bərk qaz nə olacaq? Hidrogen A deyil. B-yə baxın. Kalsium oksid bərkdir, CO2 qazdır. Bərk qaz nə olacaq? Hidrogen B variantı deyil. C-yə bax karbon. Karbon bərkdir mənim əzizim, kömürdür də. Bərk oksigenə qazdır. Cavab C deyil. Y-yə baxın. D-yə baxın.
Dəmir plus oksijen. Dəmir bilirsən də bərk metaldır. Oksijen də qazdır. Bərk qaz nə olacaq? Heterogen demə D variantı da deyil. Cavab E variantı mənim əzizim. CO dəm qazı da mənim əzizim. Bu da oksijen qazı. Qaz nə olacaq? E variantı. Bəs sonra. Ümumiyyətlə yenə deyirəm homogen reaksiya o reaksiyasıdır ki, reaksiya daxil olan maddənin aqreqatları eyni olsun. Heterogen reaksiya o reaksiyasıdır ki, reaksiya daxil olan maddənin aqreqatları müxtəlif olsun. Bəs sonra 85-ci suala baxırıq mənim əzizlərim. 85-ci sualda nə deyir? Heterogen reaksiyanı göstərsən, sən bilirsən ki, heterogen reaksiya nədir? Reaksiya daxil olan maddənin aqreqatları müxtəlif olsun. Bəs sonra. İndi baxaq. Cavab nə olacaq? E variantı. Kükürt bərkdir, oksijen qazdır. Bərk qaz nə olacaq? Heterogen. Cavab E variantı 85-ci sualda. 86-cı sual heterogen reaksiyanı göstərir. Heterogen reaksiya nədir mənim əzizim? Dedim, reaksiya daxil olan maddənin aqreqatları müxtəlif olsun. Və sonra cavab nə olacaq? A variantı. Karbon bərkdir, oksijen qazdır. Və sonra cavab A variantıdır. 87-ci sualda baxırıq mənim əzizim. Hansı mərhələdə əvəzlənmə reaksiyası baş verir? Bax mənim əzizim. Kuprin plus oksijen nə verir? Kuprin oksid. Aha, birinci reaksiya mənim əzizim birləşmə reaksiyasında görürəm. İndi bax mənim əzizim burada. İkinci reaksiya bax, kuprin oksid ikinci mərhələ. Kuprin oksid plus hidrojen nə verir? Kuprium plus su verir də mənim əzizim. Kuprium plus su. Bu əvəzlənmə reaksiyası bax budur mənim əzizim. Niyə? Çünki hidrojen reaksiyaya daxil oldu, kuprium çıxdı. Cavab ikinci nədir? Əvəzlənmədir. 3-ə bax. Kuprin plus klor 2, kuprium klor 2 verir. Bu mənim əzizim birləşmə reaksiyasıdır. Və sonra mənim əzizlərim sonra 89-90-cı sual, 91-90-cı suala baxırıq mənim əzizim. O sualdan da elə 91 əvəzlənmə reaksiyasını göstərir. Bayaqçı sualdandır. Sonra mənim əzizim 93-cü sual nədir? 93-cü sual nədir? Hansı reaksiyada hər ikisi birləşmə reaksiyasıdır? Mənim əzizim. Ümumiyyətlə birləşmə reaksiyasını sənə dedim. Reaksiyada daxil olan maddələr yekunlaşıb bir dənə maddə verməlidir və sonra. Birləşmə reaksiyası nə olacaq? Cavab baxaraq SO3-dən su H2SO4 birləşib. Bu reaksiya birləşmə reaksiyası deyil. Əgər birləşmə reaksiyası olmasa, burada H2O3 ya qalmalı olmalıdır ya da NO qalmalıdır. Deməli A variantı deyil. B-yə baxıram PCO5 plus su HPO3 verir, birləşib. Kuprium oksid plus bu əvəzlənmədir. Bax bəsit girib bəsit çıxır. Bu əvəzlənmədir mənim əzizim. C-yə baxım mənim əzizim. Bəsit girib bu ümumiyyətlə reaksiyanın tipinə aid deyil. D-yə baxım bəsit girib bəsit çıxır mənim əzizim. Bu əvəzlənmədir. Y-yə baxaraq bəli, burada birləşmə reaksiyasıdır. Ferum OH plus H2O2, ferum OH3. Bax birləşib yekunda bir maddə əmələ gətirib. Burada da CO plus oksijen, CO2 birləşib bir maddə. Demə 93 sualın cavabı olacaq E variantı 94 ondandır. Sonra mənim əzizlərim 97 reaksiyanın tipləridir yenə. Rahat suallardır mənim əzizlərim bura. Burada nəyə baxırıq mənim əzizim? 105-ə suala. 105-də mən nə görürəm mənim əzizim? Burada bir dənə qrafika fikirləmək lazımdır mənim əzizim. Baxın görün burada nə fikirləmək lazımdır əsas. Deməli mən görürəm ki mənim əzizim. Birinci burada birinci qrafikdə kütlə zamandan asılı deyil. Yəni sabit qalır. Bu nə deməkdir mənim əzizim? Bax kütlə zamandan asılı olmarsa, yəni əgər belə bu qrafik və belə bir qrafik verərsə mənə, burada başqa bir cür qrafik də verə bilər. Bax yəni yazıram sənə. Birinci qrafik çəkin mənim əzizim. Kütləni verir, zamanı verir. Bax, birinci qrafikdə kütlə zamanın aslı sabit qalıb. İkinci qrafika baxıram mənim əzizim. İkinci qrafikdə görürəm kütləni zamana neyinib. Kütlə müəyyən kütlədən başlayıb, amma gəlib sıfıra düşüb müəyyən zamandan sonra. Belə bir qrafikdə verə bilərsən, hə? Bax, belə bir qrafikdə verə bilərəm mənim əzizim sənə. Bax elə, burada ni verməyim, indi həmin qrafiki mən sənə çəkirəm. Kütlə zamanla. Belə bir qrafik də verə bilər. Müəyyən kütlədən başlayır, müəyyən bir zamandan sonra bu formada verə bilər. Mənim əzizim, bu qrafikin fərqi nədir? Bax mənim əzizim, bu qrafik odur ki, birinci qrafik. Yəni çəkdiyim bu birinci qrafik yoxdur mu? Bu qrafik odur ki, kütlə dəyişmir zaman. Zaman nə qədər keçsə belə kütlə dəyişməz. Nə ola bilər mənim əzizim bu? Təbii ki, bərk maddədə, bərk maddə müəyyən zamandan sonra kütləsi dəyişməz də məsəl üçün. Duzu qoyuruq məsələn qalır evdə. Müəyyən vaxtdan sonra gəlsin həmin duz həmin yerdə qalacaq. Kütləsi dəyişməyəcək ki, mənim əzizim. Bu da həmçinin. Deməli bərk maddədən söhbət gedəcək. Deməli birinci qrafika ancaq bərkləri seçəcəm. Bərk harda var mənim əzizim? Təbii ki 3-də bax bərk. Yəni bərklə bərk reaksiya daxil olub müəyyən bərkə əmələ gətirməlidir. Sabit olmalıdır mənim əzizim. Deməli biri aiddir yalnız və yalnız 3 qurtardım. 2-yə bax mənim əzizim. Müəyyən kütlədən başlanılıb. Fikir ver mənim əzizim. Müəyyən kütlə başlanıb. Müəyyən zamandan sonra keçdi zamanla kütlə neyini sıfıra düşür, azalır. Nə ola bilər səncə mənim əzizim? Təbii ki, müəyyən bərk maddə parçalanır nəyə? Qaza. Çünki sıfıra düşməyin səbəbi mənim əzizim. Müəyyən bərk maddə parçalansın qaz plus qaz yarası mənim əzizim. Çünki sən bilirsən qaz uçuru maddədir. Uçub çıxıb gedər. Kütlə bax azalar, bir də kütlə azalar, kütlə sıfıra enər. Deməli ancaq və ancaq reaksiyanın sağı qaz olmalıdır ki, reaksiyası kütləsi sıfıra düşsün. Deməli cavab nə olacaq mənim əzizim? Qaza bir aid olacaq. Bax elə bərk maddə parçalanıb qaza versin. Gördünmü mənim əzizim? Ancaq qaz, çünki qazma uçar, bu da uçar, sıfıra düşər kütlə və salam. Əgər burada mənim əzizim qaz olsaydı, burada bərk olsaydı, müəyyən kütlə qaza görə azalacaq, amma bərk kütlə sabit qalacaq. Bax elə belə olacaq. Yəni bərk kütlə parçalanar, əgər bərk kütlə bu forma versə, bərk
Plus qaz yazsa mənim əzim. Əgər sənə belə bir şey versə, bu qrafik buna aid olacaq. Yəni bərk kütlə müəyyən kütlədədir. Parçalanır müəyyən kütləyə qədər. Hansı ki, təbii ki, burada qaza görə azalır. Azalır müəyyən kütlə, sonra nəyir mənim əzim? Sabit qalır. Burada bərk olacaq. Bax burdan bura qədər azalır. Nəyə görə? Qaza görə. Sonra burdan sabit qalmağa başlayır. Bərk maddə kürür. Vəssalam. İndi mənim əzim, deməli 106-cı suala baxırıq. 106-cı sualda mənim əzim görürəm ki, qrafik müəyyən kütlədən başlayır, sonra müəyyən kütlədən sonra artı sabit qalır. Nə ola bilər səncə mənim əzizim bu? Bu aiddir bərk maddənin üzərinə, yəni birinci qrafikdir bərk maddənin üzərinə qaz gələrəm, üstünə sabit qalır, bərk maddə verir mənim əzizim. Nəyə görə bunlar par? Bu qrafik əvvəl sən bilməlisiniz, bu qrafik birləşmə reaksiyasıdır. Parçalanma qrafiki yadda salın, yuxarıdan bax, bu mənim əzizim, bax, parçalanma reaksiyası bax budur. Parçalanma reaksiyası. Parçalanma reaksiyası budur. Yəni bu qrafik həmişə birləşmə reaksiyasının qrafiki olar. Vəssalam. Burada birləşmə reaksiyasının qrafiki nə oldu mənim əzizim? Görürəm 3-cü aiddə mənim əzizim. 5 dənə qaz birləşir, bərk yaradır. Vəssalam. 1-ci qrafik, 2-ci nə bunlar parçalanır. Görürsən mə parçalanır baxım mənim əzizim. Deməli 1 aiddə yalnız 3. Keçəm 2-yə mənim əzizim. 2-yə bax mənim əzizim. Bayaq çəkdim qrafikdir. Yəni bax bu qrafikdir. Görürsən mə müəyyən kütlədən parçalanır, müəyyən kütlədən sonra sabit qalır. Nədir mənim əzizim? Müəyyən bərk maddə parçalanır, qaza görə azalır, müəyyən bərk kütləyə görə də sabit qalır. Vəssalam. Deməli ikinci qrafikə nə aiddir mənim əzizim? Yalnız 2. Vəssalam. Burada qaz, gəl kütlə sıfıra düşərdi. Əgər qaz olsa kütlə sıfıra düşmüş olacaqdı. Niyə? Sona qədər azalacaqdı. Amma burada görürsən müəyyən qədər azalıb sonra sabit qalıb. Nəyə görə azalıb? Qaza görə azalıb, nəyə görə sabit qalıb? Bərk maddə görə. Vəssalam. Cavab olacaq D variantı. Vəssalam mənim əzizlərim. Hamısı bunlar rahat suallardır. Sonra baxırıq məsəl üçün burada. Bunlar da hamısı nəm birləşmə, əvəzlənmə reaksiyalarını göstərir. Nəm 113 homogen reaksiyanı göstərir. 113-də homogen reaksiya nədir mənim? Dedim də reaksiya daxil olan maddələr aqreqatla eyni olmalıdır. Bax CO qazı, oksigen qazıdır. Təbii ki homogendir. Qaz qazdır bir götürəcəm. B-ni 2-ni götürə bilmərəm. Karbon 5-li hidrogen qazdır. Bu nədir? Heterogendir. 3-ə baxaq. Silisium 5-li oksigen qazdır. Nə olacaq? Heterogendir. 4-ə baxaq. Hidrogen qaz, xlor qaz. Qaz nə olacaq? Homogen. Və sonuncu cavab olacaq 1 və 4 homogen reaksiya. 114-də o sual kimi idi. Heterogen reaksiyanı göstərməyimiz istəyir bizdən. 115-ci suala baxırıq mənim əzizlərim. Birləşmə reaksiyanı göstər. Mənim əzizim görürəm ki, burada birinci prosesə baxıram. Birinci proses nədir? NO-dan üstünə O gəlib X verib. Sən bilirsən mənim əzizim, NO-sun O gəlib NO2 verər. Deməli X nədir mənim əzizim? Birləşmə reaksiyası. Niyə? Yenə deyirəm, NO-sun oksigenində NO2 birləşmə reaksiyası. Sən bunu bilirsən artıq. Gəl onu yazaq mənim əzizlərim. Baxın. Deməli 115-ci sualda. Bax, birinci mərhələ üçün yazıram. Bax, birinci mərhələ üçün. Birinci mərhələ üçün bax NO-sun O2 verirəm. NO üstünəsin O2. Sən dedim NO-sun O2 nə verir? NO2. Birləşmə reaksiyası da mənim əzizim. Keçim ikinci mərhələyə. X-imiz nə oldu mənim əzizim? X-imiz oldu nə? NO2. İndi fikir ver. X-imizin üstünə su gəlirəm. Yəni NO2-nin üzərinə su gəlirəm mənim əzizim. NO2-nin su gələndə yadda saxlasın HNO3 verir. Və HNO2 verə bilər. Və yaxud da HNO3 verə bilər. HNO3. Və yaxud da üstünə NO gələ bilər. Yəni option, yəni bu HNO3 birləşmə reaksiyası deyil. Bu nə reaksiyasıdır mənim əzizim? Bu mübadilə dəyişmə reaksiyasıdır. Deməli bu ikinci reaksiya birləşmə reaksiyası olmayacaq. Mübadilə dəyişmə olacaq. Keçəm 3-cü mərhələyə mənim əzizlərim. 3-cü mərhələdə nə deyir? 3-cü mərhələdə deyir ki, mənim əzizim, bax hələ HNO3 nə edir? Müəyyən temperatur görürsən də burada. Nə edir? Parçalanır da təbii ki. Yəni HNO3-ün parçalanmasını yazacağam. HNO3 parçalanır. Mənim əzizim, HNO3 parçalandı NO2 + su + oksigen verir. Sən bunu bilməlisən artıq. Yəni burada Y-imiz bizim nədir mənim əzizim? Y-imiz ya NO2-dir ya sudur ya O2-dir. Amma görürəm ki Y-imiz O2-dir təbii ki. Niyə O2-dir Y-imiz? Bax bura qeyd edirəm. Y-imiz O2-dir. Niyə? Çünki O2-nin üstünə N2 yəni NO verər də mənim əzizim. 4-cü mərhələyə bax hələ. 4-cü mərhələdə görürəm axı NO yaranıb. Çünki Y nəyə olmalıdır ki üstünə N2 gəlib NO-nu verim. Və sonunda O2-dir. Deməli N2 + O2 nə verir? NO. Görürsən, birləşmə reaksiyası 4-də olacaq. Çünki niyə? Y-O2-dir. O2-sü N2-dən NO verir də mənim əzizim. Vəssalam. Birləşmə reaksiyası nə olacaq mənim əzizim? 4-cü mərhələ, bir də 1-ci mərhələ. Vəssalam. Cavab olacaq 1 və 4. Birləşmə reaksiyasıdır. Bu sual da sual kimidir mənim əzizim. 117-ci sual birləşmə reaksiyasını soruşur, 118-ci sual birləşmə reaksiyasını soruşur, 119-cu sual, 120-ci sual, 121-ci sualda bu suallar kimidir hamısı. Vəssalam mənim əzizlərim, bugünlük bu qədər kimyəvi reaksiyanın istiliş təsnifatı və istiliş effektindən sualların ən rahat və ən yadda qalan üsulda verdim. İnşallah gələn görüşlərə dək, gələn görüşlərdə inşallah digər mövzuların izahını verəcəm.